5 dakikaya çayımız hazır olacak. Li götürdü yeri böyle septik. Torpaq elədi üstünə. Bir də su verdi, bir də baxdıq ki, güc düzərib çıxıb. Nə qədər lobyasını yemişik. Mən burdan gedəndə 35 yaşım vardı. 65 yaşımda qayıtmışam torpağa. 4 övladım var. Övladlarımı şəhərdə böyüdü. Burada Arazdan keçmişəm mən. 4 körpə övladlarımı Arazdan keçirib aparmışam. Yataqxanada 27 il yataqxana şəraitində 4 uşaq böyütmüşəm. Bütün göylərdən əhmişik. İndi əhmişdik, lobya, xiyar, hamısından istifadə elədik. İstəyirəm ki, kim gəlsin, bunları hamısını yığım aparsınlar, istifadə eləsinlər. İmtahan verdik, yaxşı nəticə yığdıq. Elə ilk yazdığım yer biri bu idi. Yəni 8 yer var idi. Birinci yeri bura idi və seçdim, burada düşdüm. Təbii ki, çox sevindim. Ailəm biraz anam, atam evin tək oğlu olduğuma görə biraz üzüldülər və gördülər ki, mən çox sevindim həqiqətən. Onlar da qəbul edirlər və fərəhliyəm, sevincliyəm, qürurluyam. Yəni burada işlədiyimə görə 30 ildən sonra burada ilk coğrafi müəllimi olmaq, burada gəlib Həkəri çayını özünüz görmək. Yəni biz coğrafiyada deyirdik ki, Bərcüşad Həkəri çayı var. Amma onu görmürdük. Amma hal-hazırda biz Zəngilan məktəblərinə, Qarabağ şagirdlərinə biz onu əyani şəkildə göstəririk ki, bu çay var. Nə vaxt bol sulu olur, nə vaxt qız sulu dövrü olur. Artıq uşaqlardan bəziləri deyir ki, artıq deyir mən şəxsiyyət vəsiqəmi çıxardanda utanmıram. Belə maraqlı gəldi. Nə demək istəyir bu? Çünki əvvəllər Sumqayıtda işləyəndə Zəngilan uçotunda olan bir insan idilər. Amma hal-hazırda Zəngilan şəhərinin öz kəndində yaşadığına görə deyir, artıq mən elə bir problem yaşamıram da, öz qürurumla deyirəm ki, mən Zəngilanlıyam. Yəni deyir, Sumqayıtda demirəm mən Zəngilanlıyam. 1942-ci ildə dekabr ayının 31-i idi. Həmin gün hamının 37 yaşı tamam oldu. Mən bura gələndə gözləmirdim ki, yəni müasir olacaq, smart lövhədir. Yəni məktəbin belə gözəl olacağını açıqcası fikirləşmirdim. Sanki burada məktəb belə yəni deyir ki, bizə oxumalısan. Elm öyrətmək, təhsil şagirdlərimizi öyrətmək çox gözəl hisslərdir. Yəni, bu Allahın bir lütfüdür və mən şagirdlərimizi də, kollektivimizi də qeyd edim ki, çox mehriban bir kollektivimiz var. Şagirdlərimiz də həmçinin, şagirdlər də, müəllimlər də, kollektiv ümumiyyətlə özü məktəbdə, hal-hazırda, həm şagirdlər oxuduqları üçün, həm müəllimlər işlədikləri üçün çox sevinirlər. Tamam,
çox gözəl, çox yaxşı, rahatçılığımız, evimiz, işimiz hamısı ilə təmin olunmuşuq. Şükürlər olsun Allahın bu gününə. Mən bu arzunu bütün Qarabağlılara arzuluyuram ki, hər kəsə öz isti yuvasına qayıtsın. 30 ili Bakıda yaşasaq da, elə bilsən kimsə evində qonaq idik. Bizim üçün elə idi. Amma bu gün şəxsən özümüz öz evimizdik də demək olar ki, öz yurdumuzda, yuvamızda bizim üçün çox gözəldi. Çox qəşəng, çox rahatdır. Olur ki gün ərzində, məsəl üçün deyirəm 10-20, olur məsəl üçün 7-8 günə baxır da müraciətlər olur. Bir də ayda bir neçə dəfə belə qan rayon mərkəzi xəstəxanasından bizə darıq ixtisas həkimləri komanda olaraq gəlir. Biz də ona əvvəlcədən yəni məlumat veririk. Həmin günlərdə gəlib sakinlər müraciət edirlər. Belə ki, həmin darıq ixtisas həkimlərinin içərisində UZI, kardioloq, endokrinoloq, göz okulist və digər mütəxəssislər olur, hətta cərrah da olur. Onlara yəni laboratoriya məlumat verilir və sakinlər, elə işçilərin özləri gəlib müayinədən keçirlər və nəticələrinə uyğun da əgər ehtiyac varsa müalicə təyin olunur. Nənə civə demək olar təmizləmişik. Burada hər şey, həyat gözəldir. Buranın havası, torpağı, bütün işimiz, gücümüz, həyat bacamız, evimiz, hamısı gözəldir. Mən 30 il Bakıda qaldım. Heç, inan Allah, burada qaldığım üçün ikinci aya keçir. Mən heç bir qram da olsa Bakı üçün darıxmadım. Darıxıram, axşam çağlar darıxıram, ancaq xoşum gəlir, təxir eləyirəm, əsgərlər gəlirlər bunlara xidmət eləmək. Mən sevinirəm ki, yanına əsgərlərimizə xidmət eləyirəm. Nə qədər göndərirsiniz? 1000 manat. Gün ərzində hardasa 100-150 belə statistikada olur. Sonra hərbi hissələr dəvət edilir ki, götürürlər. İnsan sayı ilə desək, hardasa günə bir 30-40 belə müraciətimiz olur. Bismillahirrahmanirrahim. Aha.
Nənəm pişirirəm bu yeməyi. Hə, halal da olur. Hələ də belə mənə yuxu gəlir bu günlər. Çox şükürlər olsun ki, kəndimizin cəmaatı hamısı gəlib bura, elimiz, obamız, ailəmiz, uşaqlarımız, nəvələrim hamısı buradadır. Mənəm də 85 yaşı var, gəlib bizlə bərabər oturubdur süfrənin ağzına. Deyirəm, bir dəfə dedim, ana gedək, hərə dedi, yox, bala, mən heç kənə gedək istəyirəm. 30 ildir mən göz yaşı döymüşəm, gedim özdə də baba yurduma. Maşallah, şükürlər olsun yenə də Allaha ki, biz gəldik bu günlərimizə, xoş günlərə çıxmışıq. Allah'ın xoşbəxtisiniz ki, uşaqlar, bu gün gəldiniz. Gör hansı vəziyyətdir. Getdiniz Zəngilandə ağac dəkdiniz.